Sabirabad sakininin evindən 4 kilogramdan artıq narkotik aşkarlanıb. Sabirabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon ərazisində narkotik vasitələrinin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Doğru TV-yə verilən məlumata görə, şöbə əməkdaşlarının keçirdiyi tədbirlərlə rayonun Ulacalı kənd sakini Talih Mikaylov saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı iki kibrit qutusunda qablaşdırılmış narkotik vasitə olan marihuana aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq sonuncunun yaşadığı ünvana keçirilən baxış zamanı isə çəkisi 4 kilogramdan artıq olan marihuana götürülüb. Faktla bağlı Sabirabad rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Mənim polis əməkdaşları saxlayan zaman üzərimdən iki kibrit qutusu nəşər aşkar olundu. Sonra evimə də baxış keçirilən zaman evimdə də vurulmuş halda çıxdı. Mən onu aprel ayında əkmişdim özümün istifadəm üçün. Yəni bu belə. Əməlimdən də peşmanam. Yəni ən azından deyirəm ki, kim bu işlə məşğul olmaq istəyirsə, olmasın. Gelir mi tanıdım? Sir.